Xəbər verdiyimiz kimi, müğənni Talib Tali ailə qurub. Sənətçi toyundan fotoları yayımlayıb. Talib xanımı ilə şəkil yerləşdirsə də, onun üzünü kəsib, ancaq əlini göstərib. Bütün təbriklərə görə hər kəsə təşəkkür edirəm. Mənim xoş günümə sevinənlərə Tanrı sevinç bəxş etsin deyə sənətçi paylaşımında yazıb. Qeyd edək ki, Talib Bahar adlı xanımla nikah masasına oturub.